İrəli İctimai Birliği İnsan Kapitalının İnkişafına yönelmiş fəaliyyəti nəticəsində. Bugün Azərbaycanın ən böyük gənclər təşkilatlarından biri olan İrəli İctimai Birliyinin təsis edilməsindən 7 il ötür. Bu münasibətlə Beynəlxalq Muğam Mərkəzində tədbir keçirilib. Açılış mərasimində Prezident Administrasiyasının nümayəndələri, millət vəkilləri, nazirlər, dövlət rəsmiləri və gənclər təşkilatlarının fəalları iştirak ediblər. Tədbirdə İrəli İctimai Birliyinin 6 aylıq hesabatı dinlənilib. Tədbirdə çıxış edən Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev bildirib ki, İrəli İctimai Birliyi Azərbaycanda gənclər təşkilatları arasında öz dəsti xətti ilə seçilən bir quruma çevrilib və sıralarında xeyli sayda istedadlı gəncləri birləşdirir. Nazir müavini qeyd edib ki, bugün Azərbaycanda həyata keçirilən dövlət gənclər siyasətinin əsas istiqamətlərindən biri də gənclərin ictimai həyata rolunun artırılmasıdır. İntiqam Babayev bildirib ki, bugün Azərbaycan gənci yalnız gənclərə xas olan məsələlərlə məşğul deyil, eyni zamanda milli qlobal məsələlərlə bağlı öz mövqelerini bildirirlər. Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Fuad Muradov deyib ki, İrəli İctimai Birliyi gənclərimizin stimullaşdırılması üçün xeyli layihələr həyata keçirib. Millət vəkili qeyd edib ki, Azərbaycanda müstəqilliyin, dövlətçiliyin qorunub saxlanmasında gənclərin üzərinə böyük bir məsuliyyət düşür. Tədbirdə çıxış edən Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin Gənclər Təşkilatları ilə İş Sektorunun müdiri Vüsal Quliyev bildirib ki, bugün Azərbaycan dövlətinin gənclər siyasətinin çox ciddi və fərqli nəticələrini görə bilirik. Sonda çıxış edən İrəli İctimai Birliyinin sədri Mir Həsən Seydov təşkilatın fəaliyyəti barədə ətraflı məlumat verib gələcək planları haqqında danışıb. Son bir ildə təşkilatın fəaliyyətinə yaxından cəlb olunan gənclər arasında 10-a yaxın geniş tərkibli layihə, 46-ya yaxın sosial tərkibli layihə, ümumilikdə müraciət əsnasında 4000-dən çox artıq gəncin müraciəti üzvlüyü üçün qəbul olunmuşdur və ümumilikdə 3000-ə yaxın gənc son bir il ərzində təşkilat sıralarına daxil olmuşdur. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.